Gəlin neyroinkişaf pozuntularına səbəb ola biləcək əsas proseslərə nəzər salaq və onları sistemləşdirək. Buraya gen, digər tərəfə isə ətraf mühit yazaq. Burada gen və ətraf mühit faktorları arasında kiçik spektr var. Yəqin ki, bu ifadəni daha öncə eşitmisiniz. Gen dedikdə anadan gəlmküsiyyətlər nəzərdə tutulur. Məsələn, DNT genetik məlumatlar orqanizmin nəyi necə etməli olduğunu deyir. Bu mühitin nəticəsidir. Neyroinkişaf pozuntuları üçün səbəb kimi DNT-ni ətraf mühit tərəfə yazaq. Ana və ya atanızın yaxud hər ikisinin genlərində baş vermiş mutasiyalar da bizim DNT-imizə daxil olaraq neurinqşev pozuntularına səbəb ola bilər. Gəlin ümumi şəkildə neurinqşev pozuntularının əsas səbəblərinə nəzər yetirək. Bu pozuntulara gətirib çıxara biləcək səbəbləri əhatəli şəkildə müzakirə edəcəyik. Bəzi spesifik nümunələrə baxaq, lakin neurinqşev pozuntularına səbəb ola biləcək hadisələri xüsusi vurğulayaq. Spektrin digər tərəfində dediyimiz ətraf mühit bizim yaşadığımız mühitdir. Bütün şəxsi təcrübələrimiz biz doğulduqdan sonra yaranır. Məsələn, deyək ki, mən baş beyin və onurğa beyni membranlarına təsir edən meningitə yoluxmuşam. Yəni mən bu infeksiya ilə doğulmamışdım. Ətraf mühit meningit kimi bir çox amillərə malikdir. Davam edək. Əgər bir meningitə yoluxubsa, bu onun neuroinkişaf pozuntusu var deməkdir. Bu bizi əsas nəticəyə aparan çox vacib bir sualdır. Neuroinkişaf pozuntularına o hadisələr səbəb olur ki, onlar inkişafın riskli mərhələlərində baş verir. Yəni döyəl ananın bətnində inkişaf edərkən, doğuş vaxtı vəyyə, doğuşdan sonrakı ilk bir neçə aydan bir neçə ilə kimi bu dövrləri risklə əlaqəndirməyimizin səbəbi neyroinkişaf pozuntularının bu dövrdə baş verməsidir. Məsələn, mən 20-li yaşlarımda menenjit keçirmişəm və sağaldıqdan sonra bu heç bir neyroinkişaf pozuntusu ilə nəticələnməyib. Bu səhli yadda saxlayaq, çünki səbəb haqqında danışdıqdan sonra geri qaydayacağıq. Mühiddən danışmışkən, spektrin digər məsələlərindən də danışaq. Məsələn, travma Travma dedikdə avtomobil qəzası zamanı yaranmış kəllə beyin travması nəzərdə tutula bilər. Həmçinin qüsurlar. Məsələn, həyatın ilk illərində yaranan eşitmə qüsuru. Bu iməklenme və ya yenicə yeməyə başlayan uşaqlarda təkrarlı qulaq infeksiyasının nəticəsində yara ola bilər. Bu ortaq xətt gen və mühit arasındakı çurumdur. Bu proseslər doğuşdan öncə, hamiləlik zamanı da baş verə bilər. Lakin bu yenə də döyünt mühitindən asılıdır. Əgər biz toksik maddələrə məruz qalsaq, məsələn, hamilə qadın alkoqol qəbul edirsə, siqaret çəkirsə, bu döldə ciddi neyrinqişaf pozuntusuna səbəb ola bilər. Və ya ana lazımi vitamin və mineralları qəbul etməsə, məsələn, folturşusu və B vitaminini hamiləlikdə yetərincə qəbul etilməsə, bu artıq digər problemlərə səbəb olur. Nəticədə qida çatışmazlığı da neyrinqişaf pozuntularına səbəb ola bilər. Çünki döyün inkişaf etmək üçün anadan aldığı qida və enerjiyə ehtiyacdır. Bir sıra proseslər neyrinqışaf pozuntularına səbəb ola bilər. Demişdik ki, bəzi spesifik nümunələrə baxacağıq və səbəblər haqqında danışacağıq. Gəlin bəzi spesifik neyrinqışaf pozuntularına aid nümunələr yazaq. Bəst Down sindromu, uşaq serebral iflici və diqqət əksikliyi hiperaktivlik sindromu necə yarandır? Gəhsəcə dəs yazacağıq. Bu üç pozuntunun üzərində xüsusi dayanacağıq, çünki onların hər biri vurğulamaq istədim xüsusi detalları göstərməyə kömək edəcək. Gəlin bunların hər biri üçün bir dairə çəkək. Və bu pozuntuların səbəblərini dairələrə müvafiq olaraq yazaq. Bunu səbəb diaqramına çəkəcəyik. Əgər Down sindromunu götürsək, 21-ci xromosomun genetik defekti Down sindromu şəklində təzahür edir. Gəlin bu dairəyə Down sindromu yazaq. Bu zaman 21-ci cüt xromosomda əlavə genetik material olur. Bəs bu nə üçün baş verir? 21-ci xromosom cütündəki xromosom əvəzinə 3 xromosom olur. Siz yəqin ki, trisomiya 21 barədə eşitmisiniz. Bunlar 21-ci xromosomda gedir. 21-ci xromosom cütündə əlavə xromosom olan şəxslərdə Down sindromu ixtişaf edir. Belə ki, 21-ci xromosom cütündə bay əlavə xromosom Down sindromunun yaranması üçün yetərli səbəbdir. Yetərli səbəbə ümumi və müxtəlif nümunə verim. Sizin üstünüzə su töksəm, bu halda üstünüz islanacaq. Hər dəfə üstünüzə su tökdükcə islanma təkrarlanacaq. Üstünüzə su tökərkən islanmağınız yetərli səbəbdir. Zəruri səbəb isə sizin yanğın söndürən şırıngağının yanından keçməyiniz ola bilər. Burada siz islana da bilərsiniz, islanmaya da. Bu məqamda Dan sindromuna qayıtsaq, nəzəri olaraq bir şəxsdə Dan sindromu inkişaf etməsi üçün 21-ci xromosom cütündə əlavə bir xromosom olmalıdır. Başqa sözlə, Dan sindromlu hər bir şəxsin 21-ci xromosom cütündə əlavə xromosom var. Deməli bu Dan sindromunun inkişafı üçün zəruri səbəbdir. Zəruri dedikdə, biz Dan sindromunun inkişafı üçün gərək olan faktoru nəzərdə tuturuq. Beləliklə 21-ci xromosom cütündəki əlavə xromosom Down sindromu üçün həm yetərli, həm də zəruri səbəbdir. Yetərlidir çünki bu həmişə Down sindromuna səbəb olacaq. Zəruridir çünki 21-ci xromosom üzətində əlavə xromosom olmadan Down sindromu inkişaf edə bilməz. Bu izahları ağlımızda tutaq və növbəti uşaq serebral iflicinə keçid edək. Serebral ifliclə nəticələnə biləcək 3 hadisə var. Gəlin diaqramda serebral iflici olan müxtəlif xəstələri ifadə edək. Bu iflicin bütün səbəblərini yazmaq üçün yüz fəthə artıq dairə çəkə bilərik. Hələlik yalnız iki nümunədən istifadə edəcəm. İlk olaraq serebral iflicin əsas səbəbi travmadır. Ola bilər ki, şəxs bir neçə aylıq olanda avtomobil qəzası keçirib. Burada digər nümunəsi infeksiyadır. Ehtimal ki, şəxs doğulduqdan bir neçə gün sonra menenqitey olub. İndi bu bizi daha öncə vurğulamaq istədiyim fikrə gətirir. Menenqit keçirmiş olsamda neyroniqşəv pozuntusu yaranmayıb. Bu sual bizə səbəb sözünün müxtəlif məqamlarda işləndiyini göstərir. Bu insanların hər kəsinin travma və ya infeksiya mənşəli iflicləri var, lakin bu faktorlar həmişə ifliclə nəticələmir. Bunlar yetərli səbəblərdir, düzdür? Bunlar yanğın söndürən şırıngadır. Gəlin bunlardan hansının zəruri səbəb olmasına araşdıraq. Başqa sözlə, serebral iflic bunlardan hansını tələb edir? Bu şəxsin serebral iflici var, lakin heç vaxt menqit infeksiyası keçirməyib. Deməli, menqit zəruri səbəb deyil. Serebral iflicin yaranması üçün menqitə heç bir ehtiyac yoxdur. Bu şəxsin serebral iflici var, lakin heç vaxt kəllə travması almayıb. Deməli, kəllə travması da zəruri şərt ola bilməz. Belə ki, serebral iflicin heç bir səbəbi zəruri deyil, düzdür? Əvvəldə dediyimiz su misalını xatırlayın. Mən sizi başqa üsullarla da islada bilərəm, düzdür? Su xortumu ilə yaxud da hovuza itələməklə üstünüzü islada bilərəm. Hər iki halda nəticə eyni olacaq. Deməli, sizə su atmaq, sizi islatmaq üçün zəruri deyil, çünki mən bunlarsız da hədəfime çata bilərəm və bu serebral iflicin müxtəlif formalarında da belədir. Bu xərlərin hər ikisində hadisələr müəyyən rol oynamalıdır, lakin xatırlayın ki, serebral iflejin fərqli etiologiyaları üçün çoxsaylı potensial hadisələr var. Belə ki, infeksiya və travma serebral iflejin yaranması üçün zəruri deyil. Vaxtıqı salmanı nəzərə alsaq, bu sindromun səbəblərinin arxasındakı detalları tam olaraq bilmirik deyə bilərik, amma bu risk artıracaq bir neçə hadisə aşkar edilib. Düşünürük ki, bu hadisələr birlikdə dəhş üçün yetərli səbəbdir. Bunun necə olduğunu göstərmək üçün nümunəyə baxaq. Ola bilsin ki, bu ailədən gəlir. Ata və anada bu ola bilər. Bu diaqramın bir parçası kimi irsi meylliliyi də qeyd edək. Ola bilər ki, ana hamiləlik vaxtı siqaret çəkib və uşaq belə doğulub. Hamiləlik zamanı tütün istifadəsini bu tərəfə yazaq. Son olaraq toksinləri yaza bilərik. Məsələn, şəxs uşaq vaxtı qurğuşunlu boyadan istifadə edib. Ola bilsin ki, uşaq vaxtı yataq otağında olar, kən divardakı boyanın qırıntılarını yeyib. Mən bunu etmiş bir şəxsdən danıram. Biz bilirik ki, bu hadisələr diqqət əksikliyi və hiperaktivlik sindromunun inkişafına şərait yaradır. Lakin təklikdə yetərsizdir. Ancaq bu səbəbləri kombinasiya etsək, bunun yaranması üçün yetəli səbəb olacaq. Bu individual hadisələrin heç biri həmin xəstəlik üçün zəruri deyil. Çünki hamının qurğuşun və ya tütün toksinlərinin istifadə ilə bağlı dəhsə genetik meylliliyi yoxdur. Deməli, bu individual hadisələrin heç biri diqqət əksikliyi və hiperaktivlik sindromu üçün zəruri deyil.